ışığa, aydınlığa uzanan bir yol görürdü. Nəhayətsiz bir yol. Bu onun yolu olacaqdı. Uşaqlıq çağlarında xəyalında böyüttüyü o işığa tərəf daim can atacaqdı. Özü bir xalqın, bir millətin işıqlı səbəhi olmaqdan ötrür. Gələcək uzaq mənzilli planlara, məqsədlərə hesablanmış bir anlayışdır. Bu günün və gələcəyin insanı olmaqsa, adi insanlara məxsus deyil. Xalqın tarixindən keçən, onun gələcəyini düşünən bir insandan gedir söhbət. O kəsdən ki, bir millətin tarixinin adı qızıl hərflərlə yazılıb. Heydər Əlirzəoğlu Əliyev. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, Mən Azərbaycanlıyam. Heydər Əliyev Azərbaycanı Azərbaycanlılara qaytardı fikrinin çox böyük mənaları var və bunun bir qanadı da ədəbiyyatın, mədəniyyətin üstündədir. Heydər Əliyev həqiqətən bu zamanın olmuş mədəni hadisələrin uzaqlığında, illərin ayrılığında daha aydın görünür. Onun xidmətləri daha Çox diqqətə çəkir və onun əzəməti, qudratı önündə baş əyib Heydər Əliyev haqqında danışmağı, onu ehtiramla xatırlamağı özümüzə borc bilirik. Birinci dəfə hakimiyyətdə olduğu illərdə onun Azərbaycan ədəbiyyatına, mədəniyyətinə göstərdiyi diqqəti xatırladıqca bəzən dəhşətə gəlirsiniz. Bir faktı deyəcəyəm. Təsəvvür edin, o dövrdə Azərbaycandan 4 şair və yazıcı, 3 bəstəkar, 2 xalq rəssamı Sosialist əməyi qəhrəmanı adına layiq görülmüşdü. Təsəvvür edin ki, Ukrayna kimi böyük bir ölkədə cəmi 2 sosialist əməyi qəhrəmanı var idi, amma bizdə görün neçəsi var idi. Bütün bunlar insanları tanıtmğa xidmət edirdi. Bütün bunlar Azərbaycan xalqının milli mənəvi dəyərlərinin şöhrət tapmasına xidmət edirdi. 20-ci əsrin 1-ci rüblünün bitməsinə təxminən 2 ildən də az bir müddət qalmış. Yazın İlç ayında dünyaya göz açdı. 1923-cü il, may ayının 10-nda. Qadim Naxtəvan torpağında doğulan Boğlanın bütün həyatı xalqa elə bağlı olacaq. Yurt məhəbbəti dilindən düşməyəcəydi. Kimdir Heydər Əliyev? Təhib bir şəxsiyyət. İlahi tərəfindən Azərbaycanə bəxş edilmiş, bizim xalqımıza bəxş edilmiş bir böyük insan. Və bizim müasir tariximizin ən önəmli insanı, tariximizi, quran tariximizi yazan, Azərbaycanın bu gününün əsasını qoyan, siyasəti ilə bü-növrsünü qoyan unudulmaz ən böyük ehtrama, ən böyük məhəbbətə layiq bir insandır Heydər Əliyev. Heydər Əliyev deyəndə biz əslində Azərbaycanın simvolunu görürük. Ə, o insan böyük siyasətçi olmaqla yanaşır. Azərbaycan sərhədlərindən çox uzağa çıxan ə, dövlət xadimi, tanınmış bir insan olmaqla yanaşır. Baştan ayağa Azərbaycanlı idi ruhuyla, bütün şəxsiyyəti ilə Azərbaycanın yetirdiyi bir böyük şəxsiyyət idi və öz xalqını hədsiz dərəcədə sevirdi. Öz torpağını hədsiz dərəcədə sevirdi. Taley yolu onun Ağçevandan Bakıya gətirəndə artıq 1939-cu il idi. Naxtivan pedaqoji texnikumunu bitirəndən sonra memarlığı seçmiş, elə bu məqsədlə də sənədlərini Azərbaycan Sənaye İnstitutunun Memarlıq fakültəsinə vermişdi. Böyük Vətən müharibəsi təhsilini tamamlamğa fürsət verməsə də, gələcəkdə Bakıda aparılan böyük inşaat işlərində könlündə əzizliyib saxladığı memar arzusunu yəri gəldikcə riallığa döndərəcəydi. Xalqımızın tarixində böyük insanlar çox olubdur. Sərkərdələri, dövlət xadimləri, şair və yazıçıları, sənət adamları, amma ədəb ilə bunların hamısının fövqündə dayanan bir millət atasıdır. Azərbaycan xalqının tarixində Azərbaycan xalqı heç bir böyüyünə ümummilli lider adı vermiyibdir və ümummilli lider adını Heydər Əliyev məs bu xalqın ıı, qarşısında böyük xidmətlərinə görə qazanmışdır. Və Heydər Əliyev dünya çapında 20-ci əsrin və ondan qabaqki əsrin böyük liderləri ilə müqayisədə görürsən ki, Heydər Əliyev bunların da hamısından yüksəkdə dayanır. Çünki o liderlərin demək olar ki, hamısı böyük dövlətlərin, güclü orduya malik, güclü iqtisadiyyata malik oturmuş dövlətlərin siyasi xadimləri olublar, amma Heydər Əliyev həm Sovet dövründə bir müstəqil olmayan respublikanın ə, böyük lideri olubdur, həm də müstəqillik dövründə isə dağılmaq, parçalanmaq, məhf olmaq təhlükəsi qarşısında qalan bir ölkəni yenidən dövlət şəklində quran bir lider olubdur. Gənçlik. Həyat eşkinin ən əzəmətli çaqları. Qrup yaratmaq həvəsinin, enerjisinin vücuda sığmadığı bu illər elə bir sürətlə axıb gedir ki, amma müharibə çətin sınaqlar, imtahanlar dövrüdür. Müharibənin odla lovlu illərində 4 il Naxtovanda məhsul vəsifələrdə çalışdı. Təhsilini davam etdirdi. Leningrad və Moskva şəhərlərində xüsusi ali təhsil aldı. 1957-ci ildə Azərbaycan Dövlət Universitetinin Tarix fakültəsini bitirdi. Onun həyatı yorulmaz əzmin, iradənin zamanla yarışına bənzirdi. Qədər ali və qədər sənətə, ədəbiyyata maraq göstərən başqa bir siyasi xadim mən doğrusu bilmirəm. Bəlkə də hansı ölkədəsə var, amma mən bildiyim kimi nə keçmiş əsəri ə, məkanında, nə sonra müstəqil ölkələr ə, məkanında o səviyyədə Heydər Əliyev qədər ədəbiyyat və sənətə maraq göstərən ikinci bir lider yoxuldu. Bu o izdə çox təbii və səmimi bir maraqdır. Məsələn, mənim yadıma gəldik ki, yazıçılar bilimin neçə qurultoy olubsa, hamısında iştirak edib. Bir dəfə o iş başında değildi, uzaqlaşdırılmışdı insasızcasına. Uzaqlar. Onda da biz onu dəvət elədik və onda da bizim 10-cu qurultoyda gəldi, iştirak elədi. Prezident olanda qurultoyda iştirak edirdi. Əvvəllər 1-ci Kreativ olanda iştirak eləyirdi bütün tamaşaçılarımıza gəlirdi. Sərgilərə gedirdi. Filarmoniada xüsusi konsertlər təşkil edilirdilər. O Maskadan bir musiqi şunast gəlib naroz edirdi və bu məcbur edirdi ki lap zor gücünə də bütün nazirlər, məmurlar gəlsinlər o konsertlərdə simfonik konsertdə iştirak etsinlər. Ona görə onun sənətə çox təbii və çox səmimi bir münasibəti vardı. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam doğma vətənimsən ayrılar mı könül candan Azərbaycan Azərbaycan Səməd Vurğunun bu bənzərsiz misralarını söyləyərkən kövrəlmişdi ulu öndər. Səsinin titrəkliyində həm qürur, həm nihayətsiz sevgi, həm də həsrət var idi. Küçələrə su səpmişəm xalq mahnısını oxuyarkən də bu titrəkliyi duyduq hər birimiz. Həlim ürəkli bir lider idi, ulu öndər. Heç şübhəsiz Azərbaycanın haqq səsinı dünyaya çatdırarkən beynəxaq tribunalarda etdiyi o odlu, alovlu çıxışlarının arxasında da bu kövrəklik vətənə, millətə sevgi dayanırdı. Ən ündə arzusu düşmən taptağında olan torpaqları azad və abad görməyi idi. Hər sözü, kəlməsi, nəsiyyəti və vəsiyyəti də vətən, torpaq, yurd yeridir. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Ana, doğma vətənimsən. Ayrılarmı? Çönül candan Azərbaycan Azərbaycan Biz tez-tez Zəngəzur dəhlizinin açılmasından danışırıq. Mən Zəngəzurdə doğulub böyə başa çatmış bir şəxsiyyət kimi bir faktı xatırlatmaq istəyirəm. Vaxtilə Zəngəzurdən, daha doğrusu birbaşa Qara Kilsə rayonundan indiki Siyan adlanan O məkandan Bakıya 2 günə gəlib çatardı zamanad. Heydər Əliyevin diqqəti sayəsində Qara Kilsəyə birbaşa avtobus marşrutu açıldı. Ermənilər bunu sevinməyə vəzinə donğulandırdılar. Halbuki onlar da bu marşrutdan istifadə edirdilər ki, çox keçməz Heydər Əliyev Zəngəzurə təyyarə yolları açar. Belə də oldu həqiqətən. Təyyarə də istifaya verildi. Təəssüf ki, 1988-ci ildə zalımlar bütün bu yolları bağladılar, dağıtdılar. Bu gün məhz Heydər Əliyevin vaxtilə təməlini qoyduğu o ənənə artıq öz həyatını alıb, artıq Zəngəzur dəhlizi bizi bütün türk dünyası ilə birləşdirəcək. Görkəmli Qırğız yazçısı Çingiz Aitmatov yazırdı. Heydər Əliyev tarixi, hətta əfsanəvi şəxsiyyətdir. Bu sözlər mahiyyətində təkşə Azərbaycanın deyil, bütövlükdə türk dünyasının böyük şəxsiyyətindən bəhs edir. Dilimizin, milli düşüncəmizin tarixi qaynaqlarına fövqəladə diqqət və qayğı göstərən Heydər Əliyev mədəniyyətin böyük hamisi idi. Kitab edədə Qorqud eposunu Azərbaycan tarixinin, mədəniyyətinin, elminin Ədəbiyatının ən görkəmli, ən parlaq abidəsi sayan ümummülidir, digərdir. Kitabidə də Qorqud dastanının fəvqaladə əhəmiyyəti ondan ibarətdir ki, o, bizim tariximizin 1300 illik dövrünü həm əks ettirir, həm də bir daha təsdiqlədir. O, tarixə köklərimizi dünyaya göstərir. Oğuz, türkmenşəyimizi və zəngin tariximizi sübut edir. Bunlar bizim hamımız üçün Xalqımızın bu günü gələcəyi üçün əhəmiyyətlidir. Əfsanə Dədə Qorqud bizim ana kitabımızdır. Dədə Qorqud bizim ulu babamızdır. Bizim əcdadımızdır. Və biz fəxr edirik. Fəxr edirik ki, kitab Dədə Qorqud kimi tarixi abidəmiz var. Fəxr edirik ki, kitabıda da qorluq kimi ulu acdadımız var. Memar kimi mən də əlbəttə Heydər Əliyevin Azərbaycan memarlığı üçün etdiyi, daha doğrusu göstərdiyi çox böyük xidmətlərdən danışmaya bilərəm. Heydər Əliyev hələ Sovet dövründə öz fəaliyyəti ilə, öz dəstəyi ilə, özünün məqsəd yönlü fəaliyyəti ilə Azərbaycan memarlığının inkişafına, çiçəklənməsinə səbəb oldu o dövrdə bizim Bakı şəhərində, ölkəmizin başqa şəhərlərində önəmli, çox önəmli e, memarlıq əsərləri yarandı. Biz bu gün onlara abidələr deyirik. Onlar Sovet dövrünün memarlıq abidələridir. E, bilirsiniz, bu gün ölkəmizdə memarlıq inşaatı o qədər böyük miqyaslıb, o qədər gözəl e, əsərlər yaranır. O qədər gözəl, geniş miqyaslı tikinti gedir ki, bəlkə də indi biz sovet dövründə tikilən, Heydər Əliyevin dövründə 70-80-ci illərdə tikilən binaları, şəhərləri ə, yada salıb ə, müqayisə edib, bəlkə də deyə bilərək ki, o vaxt az tikilib, amma yaddan çıxartmayaq ki, bu gün biz müstəqil ölkəyik və ə, bütün planlarımızı öz imkanlarımız hesabına həyata keçirməyi bacarırıq. O zaman isə hər böyük tikintiyə ə, Sovetlər ölkəsinin mərkəzindən icazə almaq, ona vəsait almaq lazım idi və bunu edirdi yalnız və yalnız Heydər Əliyev öz tükenməz nüfuzu ilə, özünün iradəsi ilə, özünün bir siyasətçi kimi quvvəsi ilə Azərbaycanın xeyrinə Azərbaycanı inkişaf ettirən yüksəldən nə var idisə, onu əldə etməyə çalışırdı. Milli mənəvi dəyərlər onun üçün hər şeydən yüksəydə dayanırdı. Ədəbiyyat, söz sənəti, xalqın xarakterinin, mənəvi xəznəsinin ayınası olub həmişə. Söz sənətinin keşiyində dayanan şairlər, yazçılarla görüşlər onun üçün unudulmaz, təkrarсыз, yadda qalan xatirələrlə dolu idi. Bu görüşlər təkcə bir ünsiyyət deyil, həm də mədəniyyətə, incə sənətə Heydər Əliyev qayğısının bariz nümunəsi idi. Bu rəhbərlə ziyalılar arasında qurulan mənəvi bağın, mənəvi enerjinin ünsiyyətinin dilidir ki, zamanla ədəbi külliyyata çevriləcəydi. Umudulmaz görüşlər. Yazşanarın ulu öndərlə bağlı qələm aldığı "Eyn" adlı kitab Heydər Əliyevin Azərbaycan xalqına, onun ədəbi sərvətinə, söz mədəniyyətinə məhəbbətinin, qayğısının yaddaş səhifələridir. Mərhum şaxsan həyatımda mən onu yazmışam. Onun haqqında Unudulmaz Görüşlər adında bir kitabda yazmışam. Mərhum həyatımda onun rolu çox böyükdü çünki o məni həm müdafiə elayıb ən çətindir dövrlərdə, həm də ki ə, az çox gördüyüm işlərə yüksək qiymət verib. Xüsusilə bu ə, Şəhərin Yay Günləri piyesi gələndə əvvəl çox çətinliklə keçirdi, senzura buraxmurdu filanlar. Axıra da nə isə ə, kömək elədillər və tamaşaat baş tutdu. Ədər Əliyev gəldi tamaşaya və birinci kartı bütün mərkəzi kapitana, bütün nazirləri gətirdi, mərkəzi kapitanın kasiblərini gətirdi və ilk dəfə olaraq teatrın tarixində tamaşadan sonra çıxdı səhnəyə, aktyorlara, rejisora, mənə ürək sözlərini dedi və dedi ki, əsəri çox bəyənib, çox lazım əsərdir. Ondan sonra o əsərə dövlət mükafatını da verdi başqa komustan toplusu ilə mən onun baş redaktörü idim. Ona çox köməklər oldu. Onu yüngülvari tənqid elədim, amma mən başa düşdüm ki, bu tənqid ona görədir ki, bizə kömək eləsin, ştat ayırsın, bina ayırsın, yer ofis olsun, yerimiz olsun işləməyə. Yəni hər cəhətdən mən şəxsi tələbimdə də bunu hiss edirdim və ümumiyyətlə tək məndə deyil. Obrü bizim yazıçılara da onun varaqla barağı çox bəyidir. 1994-cü ildə nümayəndə heyəti ilə biz Füzulinin 500 illik yubileyinin keçirilməsi ilə bağlı Türkiyəyə gedirdik və o səfərdə ə, bizim nümayəndə heyətinin rəhbəri elə ulu öndərin özü idi. Təsadüf elə gətirdi ki, həmin günlərdə Türkiyənin prezidenti Süleyman Dəmrelin yubileyi keçirilirdi. Protokola əsasən biz bir-bir içəri girib hər ikisi prezidentlə görüşür, öz ürək sözlərimizi dilə gətirdik. Növbə mənə çatdı və mən bilmirəm, nədənsə belə bir ifadə işlətdim ki, Türk dünyasının iki böyük günəşinə eş olsun. Ulu öndərin sifətində qəribə bir təbəssüm yarandı və güldü. Dedi günəş biri ol axı. Dərş etdim ki, həqiqətən də günəş biri ol axı. Bu günəş bu gün bütün Azərbaycanına öz şəfəqlərini saçmaqdadır. Ömürsənnaməsi mənsub olduğu xalqın həyatı gələcəyi üçün yazılmış Heydər Əliyev əsrləyəqətin nümunəsi idi. Həyatın mənası haqqında bir fikrində belə söyləmişdi. Həyatın mənası çox və yaxud az yaşamaqdan ibarət deyil. Onun əsas mənası bu həyatda öz yerini tutmaq, mövqeyini müəyyən etmək, ləyaqət göstərmək və başqaları üçün nümunə olmaqdır daim iş başında ölkənin iqtisadi, siyasi, mədəniyyətində baş verənləri şəxsən diqqətində saxlayan bir insanın özünə vaxt ayırmasını düşünmək çətindir. Yaxşı ki, ömrün sadəcə özünə ayrılan xoş tədqərlərinə əks etdirən o anlar lentallıb. Küçələrə susaqmışam. Küçələrə susaqmışam. yar gelende toz olmasın yar gelende toz olmasın el acasın el acetsin el acasın el acetsin aramızda söz olmasın aramızda söz olmasın. Moskva'da Nazirlər Soveti Sədrinin birinci mavini vəzifəsində də işləyərkən kimki bir haqsızlığa düçar olurdu və ancaq Heydər Əliyevin adına ünvanına məktublar göndərirdi və bu təkcə Azərbaycandan deyil o vaxtki SSR-in bütün yerlərindən zəhmətkeş sadə insanlar Heydər Əliyevi bir ümid yeri kimi görürdülər. Və Heydər Əliyev 70-ci illərdə SSR-in məkanında ortaya atdığı böyük nizami Gəncəvinin qoy adalet zəfər salsın misraları artıq bir şouara və zərb məsələ çevrilmişdi. Heç şübhəsiz ki ümməli liderin xilasçılıq missiyasını biz Azərbaycan xalqının ən ağır və ən çətin günlərində də gördük. Xüsusilə 90-cı ilin 20 yanvarında Qarbaçovun tapşırığı ilə Sovet qoşunları xəyanət qarjasına Bakıya gedib Bakını qətliam meydanına çevirəndə ümmillidir Heydər Əliyev xalqın əsl lideri olduğunu bir daha nümayiş etdirərək özünün və ailə üzvlərinin həyatını hətta təhlükə altına ataraq yanvarın 21-də is e, Moskvada Azərbaycan nümayəndəliyinə gedərək bu məsələyə də öz etirazını bildirdi və Azərbaycan xalqının bir xilasçı obrazı şəklində bütün dünyaya Azərbaycana qarşı olan təcavüzü bəyan etmiş oldu və pisləmiş oldu. İşte... Müasir Azərbaycan məs onun əsəridir. Zərqər dəqiqliyi, rəssam həssaslığı ilə ərsiyə gəlib bu əsər. Biliyinin və biləyinin gücü, qəlbinin hökmü, qüvvəti ahliliyi və daxiliyi ilə ürəklərdə əbədi abidəyə çevrilən ulu öndərin həm də əbədi unvanıdır Azərbaycan. O bizə yeri gələndə vətəndaşına çevrilməyi, vətəndaş olmağı aşıladı. O qədər məğrur idi ki, məğlubiyyət ona yaxın düşə bilmirdi. Ölüm belə qalib gəlməyi bacarmadı dahiə İndi Azərbaycan boyda əbədi ömrünü yaşayır bu öndər. Hər bir xalqın taleyində fəxr etdiyi, güvəndiyi, xalqın simvoluna çevrilmiş insanlar var. Azərbaycan xalqının bəxtinə Heydər Əliyev kimi böyük, dahi bir şəxsiyyət, dünya miqyaslı bir siyasətçi və xalqını hədsiz dərəcədə sevən bir vətənpərvər Ə, bizim tələyimizə düşmüştü. Allah ona qəni qəni rəhmət eləsin. Və nə gözəl ki Heydər Əliyevin siyasəti bu gün də yaşayır, inkişaf edir. Azərbaycan xalqı bu gün zəfər sevincini yaşayır. Və bu sevincin də bünövrəsini, bu qələbənin, bu zəfərin də bünövrəsini Heydər Əliyev siyasəti qoyub, Heydər Əliyev qoyub. Və bu gün onun davamçısı möhtərəm prezidentimiz, ali başkomandan İlham Əliyev o siyasəti inkişaf ettirərək müasir dövrün tələblərinə uyğun çox gözəl davam ettirir və Azərbaycanı daha gözəl, daha çiçəklə, daha işıqlı bir gələcəyə aparır. Böyüklü dünya miqyasında etiraf edilən Heydər Əliyev şəxsiyyəti haqqında tanınmış dövlət adamları, siyasi xadimlər yüksək fikirlər söyləyiblər. Azərbaycan xalqının ulu öndərinə verilən bu yüksək qiymətin əsasında Təkrar öz vətəni və xalqı üçün gördüyü işlər deyil, zamanasının çağırışlarına çevik reaksiyası, bəşəri idealları, dünyada dostluğa, sülh və tərəqqiyə verdiyi təhfələr dayanır. Tana. Fransa'nın sabiq prezidenti Jak Şirak deyirdi. Bu qeyrədi şəxsiyyət Azərbaycanı tərəqqi yoluna gətirib çıxarmışdır. Müxtəlif görüşlərimiz zamanı, xüsusilə Dağlıq Qarabağ münaqişəsi ətrafında müzakirələr apararkən, münaqişənin Səy yolu ilə həllində onun göstərdiyi cəsarəti, müdrüklüyü və qətiyyəti yüksək qiymətləndirdim. Azərbaycanın vaxtı onda gətirib ki, bu ölkəyə prezident Heydər Əliyev kimi böyük siyasi iradəyə, zəngin dövlətçilik təcrübəsinə malik, müdrik, uzaq görən və nüfuzlu dövlət xadimi rəhbərliyidir. Mən o xoşbəxtlərdənəm ki, Heydər Əliyevlə bir Hə yətdə xarici ölkələrə səfərlə olmuşam. Azərbaycan xalqının şöhrətini zirvələrə qaldıran, özü də zirvələrdə dayanan bu şəxslə yerdə, torpaq üzərində yox, məhz havada, təyyarədə, səmada görüşmüşəm. Bunun da özünün bir mənə elə gəlir mənası var. Bir faktı xatırlayım. Azərbaycanda ilk dəfə yazıcı və sənətçilərin, şairlərin Digər sənət sahiblərinin ev muzeyinin yaradılması Heydər Əliyevin adı ilə bağlıdır. Səməd Vurğunun, Cəfər Cəbbarlının, Nərman Nərmanovun, Nəsiminin heykəllərini deyə bilərəm. Azərbaycanda 3 nəhəng şairin qəbri üstündə məqbara tikilib. Nizami, Vaqif, Şeyn Cavid. Onun ikisini müəllifi, onu tikdirən, o əzəmətli məqbaranı bizə yadigar qoyan Heydər Əliyev olub. Doğrudur. Ermənlər Vaqifin məqbrəsini yerlə yeşən etdilər, dağıtdılar. Yenə də bizim Ali Baş Komandanımız İlham Əliyev o abidəni yenidən bərpa edib, bizə qaytardı. Yəni artıq Heydər Əliyevin arzuları, Heydər Əliyevin vəsiyyəti öz yerinə yetdi. Ulu öndərin həyatı hər bir Azərbaycan vətəndaşı üçün bir nümunədir. Bütün şuurlu həyatını öz xalqına həsr etmiş bir insanın xatirəsi həmişə əziz tutulacaq. Bir mahnının sözlərində deildiyi kimi. Nə qədər ki bu millət var, xalq Heydər deyəcək, Heydər xalq söyləyəcək. Bu gün müstəqil dövlətimizin zəfər günlərini qeyd etdiyi bir zamanda ulu öndərin çiçəy açan arzularını görmək nə qədər xoşdur. Bu zəfər yürüşü əbədi, dönməz bir yola dəvət edən bayraqların ulu öndər Heydər Əliyevin başlatdığı yolun zirvəsi Böyük əməllərin parlaq nəticəsidir.